Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Çok aziz, değerli, möhtərəm mümin Müslümanlar, bu hafta siz değerli cemaata söhbət açacağımız mevzu Sile-i Rahim hakkında olacaktır. Aziz değerli müminler, Sile-i Rahim ekseriyetimizə məlumdur. Ne demektir? Qohum, əqrabanı ziyaret etmək. Qohum, əqraba ilə bağlılıq qurmaq. Qohum, əqrabaya yaxşılıq etmək. Qur'an-ı Kerim bu mövzuda belə buyurur. Rəbbimiz göndərdiyi haqq elçisi Həzrət Resul-i Ekrəm Həzrət Muhammed aleyhissalatu vesselama gönderdiği ayelerin birinde Bismillahirrahmanirrahim Va'budullaha ve la tuşriku bihi şey'a Allah'a kulluk edin, ona hiçbir şeyi şerik koşmayın. Ve bil valideyni ihsana evvela valideynlere ihsan edin, yaxşılıq edin. Ve bizil qurba hem de yakınlarınıza, qohumlarınıza yaxşılıq edin. Sile-i Rahim ne demektir? Qohumlara, əqrabaya yaxşılıq etmek demektir. Bu, Rabbimizin bir əmridir. Bu əmrə bütün inananlar riayət eləməlidir. Çünkü bir hökm haqqında əgər Kur'an ayesi varsa, o zaman heç tərəddüdsüz yerine getirilməlidir. Əlbəttə ki, bunun bir hikməti var. Hikməti Qur'an-ı Kerimdə açıq, aşkar, bizə bildirilmişdir. Növbəti bir ayədə Rəbbimiz qohum əqrabaya yaxşılıq eləməyin bir hikmətindən bəhs eləyir. Çünki qohum əqrabaya yaxşılıq etmək, onların halına yanmaq, var dövlətini onlarla paylaşmaq lazım olan miqdarında bu Allah'ımızın əmridir ve bütün insanlık için daha faydalı bir yoldur. Çünkü Rabbimiz buyurur Kur'an-ı Kerim'inde bunun məqsədi nedir? Key la yekune duleten beynel aghniyai minkum. Bu paylaşmanın bir sebebi var. Allah'a ibadet edip, kulluk edip, ona hiçbir şeyi şərik koşmayıp, valideynindən başlayarak xüsusilə qohum əqrabaya, yetimlərə, miskinlərə, qonşulara, yolda qalanlara, əlimizin altında olanlara, o zamanlar əllərinin altında insanların kölələr var idi, amma indi kölələr yoxdur. Amma bir iş yerində bir müdürün işçilərindən də söhbət gedə bilər. Onlara qarşı belə yaxşı davranmağı Quran-ı Kerim əmr eləyir. Səbəb də ondan ibarətdir ki, qoy Allah'ın dövləti, mülkü, malı imkanlı insanlar arasında dövr etməsin. Qoy onlardan bu və ya digər səbəblərdən Allah'ın lütfündən məhrum qalan şəxslər də ya tənbəlliyi sayəsində, ya çalışmamağı sayəsində, ya etdiyi səhvlərinin sayəsində, ya qurduğu planların doğru qurulmamasının sayəsində, bir sözlə əziyyətinin olmamasının sayəsində Allah'ın nemətlərindən məhrum olan şəxslər arasında da Allah'ın nemətləri paylanılsın deyə Allah Teala hətta qohum əqrabaya da ziyarət edib, onların halına yanmağı, onlarla bağlılıkları koparmamağı hər bir Müslümana, hər bir müminə tövsiyə edir, tövsiyə eləyir, əmr eləyir. Səbəb də ortadadır. Əziz dəyərli müminlər, insanlar fikirləşə bilərlər ki, mən yaxınlarıma baş çəksəm nə olar, çəkməsəm nə olar? Amma bu sualın cavabını çoxları bilir. Bütün demək olar ki, əksəriyyət insanlar bu fikrin daşıyıcılarıdır.
Çünki insanlar bir-birinə möhtac yaradılıbdır. Hər nə qədər imkanlı olsan da, imkansız olan biri ilə bağlılıq qurmalısan. Ona yeri gələndə ziyarət etməlisən. Onunla əlaqələr qurmalısan. Onun halından xəbərdar olmalısan. Və bilməlisən ki, bir gün gələr sənin o yaxşılığın 10 misli ilə sənə qayıdar. Ya onun əli ilə, ya da başqa bir üsulla, başqa bir yollarla. Əziz dəyərli möminlər, insanlar bunun fərqində olduğu zaman daha çox qohumlarına bağlılıq nümayiş etdirirlər. Həqiqətən də qohum əqrabaya bağlı olmaq, onları ziyarət etmək indi hal-hazırda olduqca asanlaşıbdır. İstənilən qohum əqraba ilə istədiyimiz zaman əlaqə saxlaya bilirik. Amma ziyarətə getmək böyük bir fayda daşıyır. Ona görə ki, insan gözü ilə görüb, gedib evinə qonaq olub, soyuducusunu açıb baxdığı zaman çox şeylərin fərqində olur. Həm söhbət olduğu zaman çox şeylərin fərqində olur. Axı insanlar bir-birinə yardım etsinlər deyə, kömək etsinlər deyə, əllərində olanları paylaşsınlar deyə Allah Taala nemətlərini insanlar üçün sərfdir. Amma hər birimiz imtihandayıq. İmkanı olan da imtihandadır, imkanı olmayan da imtihandadır. İmkanı olan imkanlarını dostları arasında, qohum əqrabaları arasında, qonşuları arasında, xüsusilə valideyni ilə bölüşə bilirmi, bölüşə bilmirmi? İmkanı olmayan isə, maddi olmasa da mənəvi dəstəyini əsirgəyirmi, əsirgəyə bilmirmi? Bütün bunların hamısı bir imtihanın tərkib hissəsidir. Ona görə Uca Rəbbimiz Quran-ı Kərimində hər birimizə səslənir ki, qohum əqrabaya da yaxşılıq etməyi, yəni biz öz aramızda buna silə-i rəhim deyirik, hər cürəsi bizim üçün qəbuldur, hər cürəsi hansı formada olursa olsun, əlaqə saxlamaq, əlaqə qurmaq, qohumların halından xəbər olmaq hər birimizin boynumuzun bir borcudur. Əgər bu misyanı bildiyi halda etmək istəməyən və etməkdən üz çevirən insanlar haqqında da Uca Rəbbimiz Quran-ı Kərimində ayələrində bizə nə buyurur? Necə ki, insanları bir insandan və ondan da yaradan ikinci bir insandan yaratdığını, bu yaradan Allah'tan çəkinin, qorxun, əmrlərinə riayət edin buyurduğu kimi, həm də sizi yaradan o Allah'ın sayəsində siz bir-birinizə dəstək olursunuz, bir-birinizə suallar soruşursunuz, bir-birinizin dərdinizə yanırsınız. Onun kimi qohumluq, əqrabalıq haqlarına riayət etməyi buyurduğu kimi, etməyənləri də bundan çəkindirir. Uca Rəbbimiz buyurur ki, وَاتَّقُوا Allah'tan qorxun, çəkinin. O Allah ki, اَلَّذ۪ي تَسَأَلُونَ بِهِ وَالْأَرْحَامِ Onun sayəsində bir-birinizlə əlaqələr qurursunuz və eyni zamanda qohumluq əlaqələrini də kəsməkdən uzaq durun. Əmri ilə, Allah Teala ikinci bir əmri ilə qohumluq bağlarını kəsən insanın Allah'tan qorxmağa dəvət edir. Yəni, qohumluq əqrabalarını kəsməməyi Rabbim əmr edir. Və bir də onun bir qarşılığı var. Əgər bu qadağıya baxmayaraq bir insan qohumları ilə bağlılığı yoxdursa, bu və ya digər səbəbdən gücü çatmayıb, qohumluq əlaqələrini qurmayan insanlara sözümüz yoxdur. Amma imkanı çatıb, qohumluq əlaqələri qurmayıb və eyni zamanda bunu lazımsız görən insanların haqqında isə Rəbbimizin əmri olduqca şiddətlidir. Buyurur ki, Bismillahirrahmanirrahim, Ulaikə, o kəslər ki, onlar haqqında da bir əvvəlki ayədə buyurur, o kəslər ki, yer üzərində fitnə fəsad törədərlər, eyni zamanda qohumluq əlaqələrini kəsərlər. Bismillahirrahmanirrahim, Fəhəl asəytum ən təvəlləytum فهل عسيتم إن توليتم أن تفسدوا في الأرض وتقطعوا أرحامكم O kəslər ki, yer üzərində
fitnə fəsad törədir və eyni zamanda qohumlarla əlaqələrini kəsir. Ulaikə, onlar əlləzilə la'anəhumullah, Allahın qəzəbinə düçar olmuş, lənət olunmuş insanlardır. Və əsəmməhum, Allah Teala onların qulaqlarını kar edibdir, gözlərini kör edibdir. Və a'mə əbsarahum, qulaqlarını da kar edibdir. Həqiqətən də belədir. Əziz dəyərli möminlər, qohumları ilə əlaqələrini kəsən insanların halına kənardan bir baxın. Görəcəksiniz ki, həqiqətən Allah Teala onların sanki qulaqlarını kar etmişdir, gözlərini də kör etmişdir. Və həqiqətən də fitnə fəsad törədən insanlar da məhz həmin insanlardır. Qohumları ilə əlaqələrini kəsmiş və arada düşmənçilik baş vermişdir. Qohumlar ilə əlaqələr kəsildiyi zaman ortaya nəfs və şeytan girər. Onların olduğu yerdən fitnə əksik olmaz. Quran-ı Kərim ayəsində buyurulur ki, qohumlar ilə əlaqələri kəsən, bağları qoparan insan Allahın lənətinə düçar olmuş, əzabına düçar olmuş, qulaqları kar, gözləri isə kör olmuşdur. Xutbəmizin sonunda Həzrət İmam Sadiq əleyhissalam, Cəfəri məzhəbinin banisi, Allah ondan razı olsun, buyurur ki, mən sizə tövsiyə edirəm, dostlarına buyurur, tələbələrinə buyurur, bilirsiniz, böyük bir məzhəbin banisidir. Silə-i rəhim etməyən biri ilə dostluq eləməyin. Qohum əqrabasını axtarmayan, araşdırmayan insan, onunla dostluq eləməyin. Çünki mən Uca Rəbbimizin kəlamında, müqəddəs kitabımızda tam 3 yerdə o kimi insanların lənətlənmiş olduğunu gördüm. Quran-ı Kərimi oxuyun. 3 yerdə Uca Rəbbim qohumlar ilə əlaqələrini kəsən insanlar haqqında lənət buyurmuşdur. Allah Teala heç bir qulunu qohumlar ilə əlaqə kəsənlərdən eyləməsin. Qohumlar ilə əlaqə saxlamağın biləsiniz ki, həm özümüzə, həm də onlara olduqca faydası var. Əgər onları ziyarətə gedirsinizsə, xərclədiyiniz bütün pullar bilin ki, özünüzə qayıdacaqdır. Yaxşılıq, əvvəldə də söylədiyimiz kimi, bir misli ilə deyil, 10 misli ilə geri qayıdar. Ona görə də onun üçün narahat olmağına dəyməz. Qohumları gücümüz çatdığı qədər ziyarət etmək boynumuzun borcudur. Bu o demək deyil ki, qohumlarımızı siyahıya salırıq və hamısına durub tək-tək zəng edib, gün təyin edib gedirik. Bu cürdə etmək ola bilər biraz insan üçün çətinlik təşkil edəsin. Amma biz bilməliyik ki, hər bir insanın qəlbi Allahımızla bağlıdır. Allah Teala əgər uzaqda, yaxında fərq eləməz bir qohumunun haqqında sənin qəlbinə bir fikir salmışsa, biləsən ki, elə silə-i rəhimin vaxtı gəlib çatmışdır. Uca Rəbbim hər birinizdən razı olsun, sizi qohumluq əlaqələri ilə məşhur olan insanlardan eyləsin. Və əqimus saləh, günəniz mübarək olsun.